Hörmətli həmkəndlilər, hamınız hoş gəlibsiniz. Bugün bizim kənd icmasının yaranmasının 2 illiyi qeyd olunur. Mən bu münasibətlə bugünkü tədbirimizi açıq elan edirəm. Əziz müəllim, Vaqif müəllim sizə öz salamlarını, mənim vasitəmdə öz salamlarını sizə çatdırır. Bir dəqiqəlik ulu öndərin, eləcə də vətən müharibəsində həlak olanların, şəhid olanların xatirəsini bir dəqiqəlik sükutla yad edir. Allah bütün şəhidlərimizi rəhmət edilsin. Biz 88-ci ildə BB-dən ermənilərin göstərdiyi o münasibətə, əziyyətlərə rəğmən biz hamımız üst tutduq Azərbaycana. Və elə 1989-cu ildə də Qaçqınlar Cəmiyyəti, Azərbaycan Qaçqınlar Cəmiyyəti yarandı. Bəli, yenə də o qaçqınların müəyyən problemləri ilə məşğul olurdu, imkan daxilində onları həll etməyə çalışırdı. Nəhayət 1922-ci ildə Ali Baş Komandan Prezidentimiz İlham Əliyevin sərəncamı ilə Qərbi Azərbaycan icması yaradıldı. Qərbi Azərbaycan icmasının yaranması nədir? Mahiyyət etibarı nədən ibarətdir? Belə ki, bütün qaçqınların, bizlərin, bir Qərbi Azərbaycanlıların hüquqlarını bütün dünyada, beynəlxalq təşkilatlarda tanıtdı. Və bütün dünya qəbul edir ki, bəli, biz öz dədə-baba yurdumuza qayıtmaq deməli, ixtiyarımız vardır. Bunu dünya beynəlxalq təşkilatlar təsdiq edibdir və eyni zamanda da bütün dünyada da olmasa, mən səhv eləmirəm, dünyanın 8 ölkəsində Qərbi Azərbaycan icmasının nümayəndəliyi fəaliyyət göstərir. Sözsüz ki, Qərbi Azərbaycana qayıdış, böyük qayıdışın davamı olacaqdır. Böyük qayıdışın davamı olacaqdır və biz də həmən o Qərbi Azərbaycanlıların bir parçasıyıq. Yaxşı, şair yaxşı deyibdir. Vedinin yanı dağlar, ürəyi canı dağlar, orada bir el vardır, siz deyin hanı dağlar. ...2022-ci ildə Qərbi Azərbaycan icması yaranıbdır. 2024-cü ildə isə Sikvedi kənd icması təsis olunubdur. Sikvedi kənd icmasının təsis olunması necə
Qərbi Azərbaycan icması olduğu kimi, biz də onun nəzdində yaranan bir qurumuq və bu bizim, bilirsiniz, birliyimizi möhkəmləndirir. Bizim elimizin adət-ənənələrini bizə unutmağa qoymur. Bu, bizim bir-birimizi unutmağa deməli imkan vermir. Sivedi kənd icması yaranandan indiyə qədər səhv eləmirəm 5 dəfə biz belə tərkibdə tədbirlər təşkil eləmişik və burada oturanlar, adamların əksəriyyəti də o tədbirlərdə iştirak edibdir. İndi isə çıxış eləmək üçün mən ilk sözü mənim həmyaşıdım, dostum, qardaşım, əməkdar energetik, şöhrət ordenli, uzun müddət metropolitenin baş mühəndisi Əlxan müəllimə verirəm. Buyurun Əlxan müəllim. İlk olarak bir daha her birinizi salamlayıram ve hoş gördük deyirəm. Bu Kiçik Bedi İctimai Cəmiyyətin yaranmasının 2 illiği öz-özlüyündə çox gözəl, çox qəşəng və çox vacib bir hadisədir. Bu münasibətlə hər birinizi təbrik edirəm. Düzdür, bu ideya bizim aramızda çoxdan var idi. Ancaq 2 il bundan əvvəl sağ olsunlar yoldaşlar ki, bu məsələni ərsəyə gətirdilər. Yəni biz olduq bir Qərbi Azərbaycan icmasının bir özəyi, bir adım. Təşəkkür edirəm Yaqub müəllimə. Yaqub müəllim özü qeyd elədi ki, kəndimizin həm müəllimi olub, həm seyididir, həm də bugün kəndimizin ağsaqqalıdır və bizim icmamıza da çox gözəl rəhbərlik edir. Yorulmadan hər gün hər birimizə zəng edir, yorulmadan bütün məsələləri müzakirə edir. Bizim səviyyədə və bizdən daha yuxarı səviyyədə Qərbi Azərbaycan icmasının da bizi təmsil edir, yaxşı çıxışlar edir. Biz hamımız yəni bunu görürük, bunu şahidik. Bu yolunda mən çox vaxtınızı almaq istərəm. Yaqub müəllimin hər tərəfli bu icmanın yaranmasının məqsədini qarşıda duran ali məqsədi bizə söylədi ki, ali məqsəd, yəni Qərbi Azərbaycandan didərgin düşmüş 300-350 min Azərbaycanlı və digər müsəlmanların dinc yoluna, sülh yoluna, öz doğma yerlərinə qayıtması və həyatda haqq ədalətin bərqərar olması istiqamətində icma beynəlxalq qurumların hamısının diqqətini buna cəlb edir. Beynəlxalq qurumların yəni bu istiqamətlə maarifləndirir, çalışır ki, yəni bizim də hüquqlarımızı bütün dünya tanısın. Bugün də bizi yığıb bura. Bir daha təşəkkür edirəm. Sağ olun. İşinizdə can sağlığı, müvəffəqiyyətlər arzu edirəm. Sağ olun. Bizim kəndimizin fəxri insanlarından biri Kazım Ələkbərov iştirak edir. Mən sizin hamınızı salamlayıram. Bizim babalarımızın, nənələrimizin, atalarımızın, analarımızın hansı ki bu həyatı tərk ediblər, Allah onların hamısını rəhmət eləsin. Bizim bu formada yığışmağımız, bir yerdə danışmağımız, bir yerdə iştirak eləməyimiz ondan xəbər verir ki, biz Qərbi Azərbaycan sevgisiyle yaşayırıq. Bizim vətənimiz Qərbi Azərbaycandır. Biz məcburi Şimali Azərbaycana köç eləmişik. Amma yenə də buna baxmayaraq inşallah qayıdacağıq. Çünki 48-50-ci illərdə Stalinin əmri ilə, qərarı ilə 100 mindən artıq Azərbaycanlı Qərbi Azərbaycandan gətirilib Azərbaycanın ən isti yerlərinə töküldü ki, orada onlar hamısı ölsünlər, geçsinlər. Amma buna baxmayaraq biz həmin illər keçəndən sonra yenə də ora qayıtdıq. Və mən inanıram ki, biz yenə də ora qayıdacağıq. Buna görə Yaqub müəllim, birinci növbədə sizə minnətdarlığımı bildirmək istəyirəm ki, siz bu icmanı bizim gənclərin köməkliyi ilə yaradıbsınız. Çünki bunun əhəmiyyətini, inanın mənə, gələcəkdə hiss eləyəcəyik. Biz də bunun əhəmiyyətini necə lazımdır görməsək də, bizim nəvələrimiz, ondan sonra gələnlər onu görəcək ki, və bizi
xoş halla yad edəcəklər. Və onlar deyəcəklər ki, bu dünyadan bir Yaqub müəllim gəldi keçdi. Onunla bərabər Kiçik Vedi cəmaatı gəldi keçdi. Hansılar ki, Kiçik Vedini unutmadılar, Kiçik Vedini yaşatdılar və üstündən zaman keçərək onlar hamısı ora qayıtdılar. Mən hamınızı bir də salamlayıram, hamınıza çox sağ ol deyirəm. Yaqub müəllim, çox sağ olun ki, siz bu cəmiyyəti yaradıbsınız. Çox hörmətli Akisa müəllim sözünü desin. Mən bugünkü gündə özümü çox şad hesab edirəm ki, mənim bu cür Kiçik Verdi kəndim var. Həqiqətən. Kiçik Verdi kəndi bizim o dövrdə uşaqlıq həyatımızda gedirik. Elə bilirik ki, doğrudan da elə Kiçik Verdi, o cavan Kiçik Verdi qalıb. Ancaq əslində qalsa, Kiçik Verdinin neçə illik tarixi var. Mən deyərəm ki, ən böyük tarixi bəlkə kənd bizim kənd olubdur. İndiki dövrdə götürsək, nə cür deyim? Mən Yaqub müəllimə bugünkü gündə təşəkkürümü bildirirəm. Bu icmanı təşkil edib, icmanın üzvləri kimlər olub, onların hamısını salamlayıram, hamınıza can sağlığı arzulayıram. Ancaq məqsəd odur ki, Yaqub müəllimin fikri ilə mən çox razılaşıram. Bax, götürsək, 88-də köçüb gəlmişik. Bizim bir nəsil analarımız, atalarımız gəlib. İndi onlar həyatda yoxdur. 50%, 70% hamısı rəhmətə gedir. Hamısı kənd, Kiçik Verdi, deyə, torpaq deyə, göz yaşı tökə dünyadan köçüblər. Allah bugünkü gündə onlara rəhmət eləsin. Allah onların qəbrini nurla doldursun. İndi ikinci nəsil hal-hazırda burada oturanlardır. Burada oturanlardır. İndi düzdür, görürsünüz, uşaqlığımızda bir-birimizi unutmamışıq. Harada görürük, qaçırıq, görüşürük, eləyirik. O xoş xatirələrə qayıdırıq. Üçüncü nəsil bizə bizim övladlarımızdır. Hanı? Övladlarımız hələ ortaya çıxmır. Nəyə görə? Çünki biz təbliğatımızı zəif aparırıq. Günlərimizin şəkillərini yığa bilərik. Bəlkə bizim də bir yaxşı ziyalımız olar, bizim kəndimiz haqqında tarix yaza bilər, əsər yaza bilər. Biz bu əsərləri uşaqlarımıza çatdırmalıyıq. Mən fikrim bu qədərdir. Sağ olun. Çox sevinirəm ki, mənim belə Kiçik Verdi elim obam var. Məmmədov Şahid Gülmanoğlu 1972-ci ildə Ermənistan Respublikasının Vedibasar mahalının Kiçik Vedi kəndindən anadan olmuşam. Böyük Vedi rayon olsa da bizim kəndimiz Kiçik Vedi kəndi rayonun ən dilbər güşələrindən Aran hissəsində yerləşirdi. Kəndimizin böyük bir hissəsi o vaxtki savxoz dövründə əkin sahələri ilə əhatə olunmuşdu. Kəndimiz çox gözəl, çox yaraşıqlı və demək olar ki, Ağrı dağının ətəyində yerləşən o ən gözəl dilbər güşələrdən birində yerləşirdi. Kəndimizin böyük klubu var idi, məktəbimiz var idi, uşaq bağçamız var idi, tibb məntəqəmiz var idi. Əvvəllər kənddə ermənilər çox az sayda olsa da, sonradan bu ermənilərin apardığı bir tərəfli, yəni bu Daşnaqçısun Partiyasının yürütdüyü siyasət nəticəsində xarici dövlətlərdən, xüsusən Livandan, Beyrutdan və digər ölkələrdən ermənilər bilərəkdən mütəşəkkil qaydada Ermənistanda yerləşən Azərbaycan kəndlərinə və xüsusən də bizim Vedibasar mahalına deportasiya olundular, yəni köçürüldülər. Bu, erməni siyasətinin bir planı idi, düzü desək, planın bir hissəsi idi. Çünki onlar bilirdilər ki, ora qədim Azərbaycan
yurdudur və zamanla da o torpaqları oradan Azərbaycanlılardan təmizləyib erməniləşdirmək məqsədi güdürdü. Və beləliklə də onlar bu planın əsas hissəsini öz yaxın həmkarları olan Rus şovinizminin vasitəsilə həyata keçirdilər. Zamanla Ermənistandan Azərbaycanlılar deportasiya olunmağa başladı. Və planın son bəndi isə 1988-ci ildə Ermənistanda yaşayan 300 min Azərbaycanlının didərgin olaraq öz doğma yurt yuvalarından qovulması oldu. Təbii ki, qürbət cənnət olsa da yenə vətən yaxşıdır. Belə bir kəlamı var. Vedibasar bizim vətənimizdir. Azərbaycanın bir hissəsidir. Zamanla Qərbi Azərbaycan adlanan bir diyarı zorla Azərbaycandan qoparıblar və necə ki Azərbaycanın şimal hissəsində Dəmir Qapı Dərbəndi və sonra Borçalı mahalını, sonra Göyçə mahalını və eləcə də qədim bizim doğma torpaqlarımız olan Təbrizi necə ki zamanla bizim parçalayıb əlimizdən almışlar. Elə də Vedibasar mahalını da həmin o planın bir hissəsi olaraq mütəmadi zamanla erməniləşdirdilər. Ayrılıq çox çətin bir şeydir. İnsan öz doğma yurdundan, yuvasından ayrılanda onun keçirdiyi o hissləri sözlə ifadə eləmək biraz çətindir. Onu yalnız yaşayanlar dərk eləyə bilər, yaşayanlar başa düşər. Əlbəttə ki, ayrılıq çox çətin bir şeydir. O bizim yaddaşımızda əbədi olaraq silinməz bir iz buraxdı. Ulu Öndər həmişə çıxışlarında deyir ki, biz o torpaqlara qayıdacaq. Və bu torpaqlara həqiqətən də biz işğal olunmuş Qarabağ torpaqlarına biz qayıtdıq. Cənab Prezident bir mesaj verdi ki, Qərbi Azərbaycandan deportasiya olunanlar öz dədə-baba yurtlarına qayıdacaqlar. Mən də düşünürəm ki, bəli, bu zaman artıq yaxınlaşır. Biz mütləq öz dədə-baba yurdumuza qayıdacaq. Ola bilər ki, bizim hazırki nəsil onu görməsin, amma mütləq bizim gələcək nəsillərimiz bu dədə-baba torpaqlarında özlərinə yenidən məskən salacaqlar. Qərbi Azərbaycan bizim tarixi torpağımızdır. Bunu bir çox tarixi sənədlər təsdiqləyir, tarixi xəritələr təsdiqləyir, bizim tariximiz təsdiqləyir. Ancaq əfsuslar olsun ki, ermənilər Qarabağdakı kimi Qərbi Azərbaycanda da bizim bütün tarixi, dini abidələrimizi yerlə yeksan edib, dağıdıb, Azərbaycanlıların tarixi irsini silmək istəyib, ancaq buna nail ola bilməyib. Çünki tarix var, sənədlər var, xəritələr var və bu binada nümayiş etdirilən 20-ci əsrin əvvəllərinə təsadüf edən xəritə bir də onu göstərir ki, Qərbi Azərbaycan tarixi Azərbaycan diyarıdır. Şəhərlərin, kəndlərin adları Azərbaycan mənşəlidir və biz yaxşı bilirik ki, indiki Ermənistan ərazisində tarix boyu Azərbaycan xalqı yaşayıb. İndi əsas vəzifə ondan ibarətdir ki, dünya ictimaiyyəti də bunu bilsin. Artıq bu istiqamətdə işlər başlamışdır. Ancaq əminəm ki, icma bu işləri daha məqsəd yönlü şəkildə və nəticəyə hesablanmış tərzdə aparacaq. 2024-cü ildə bizim icmamız yarandı. Bu icmanın yaranması münasibətilə hər birinizi təbrik edirəm. Bu sadəcə bir tarix deyil, sadəcə demək istədiyim odur ki, bu bizim kimliyimizdir, bu bizim yaddaşımızdır, bu bizim kökümüzdür. Biz hara mənsub olduğumuzu, kökümüzü yaxşı bilməliyik və yaxşı bilirik. 88-ci ildə 3 yaşım var idi oradan çıxanda, amma buna baxmayaraq
valideynlərimin danışdıqları, onların kənd haqqında, kənd insanları haqqında, ümumiyyətlə bütün xatirələri mənim həm yaddaşıma həkk olunub, həm də hər zaman ürəyimdə yaşayıbdır. Mən sadəcə demək istədiyim odur ki, Kiçik Vedi sadəcə bir coğrafi ərazi deyil. Kiçik Vedi bizim tariximizdir, mədəniyyətimizdir, kimliyimizdir, mənsub olduğumuz yerdir. Bir çox çıxışlar olundu, çox da fikir bildirmək, yəni uzun danışmaq və yormaq istəmirəm sizi. Amma biz gənclər olaraq mən düşünürəm ki, hər birimiz bizim kəndimizi yaşatmalıyıq. Kəndimiz üçün hərə bir daşın altında bir əlini qoymuş olsa, həm gənclər, həm siz böyüklərdən öyrənərək mən düşünürəm ki, biz müvəffəq olaraq ki, bizim gələcəyimiz yaxşı qurulsun. Mən Qurbanov İntiqam Rəcəboğlu 1974-cü ildə Vedi mahalının Kiçik Vedi kəndində doğulmuşam, aprel ayının 24-də. Hər bir insana doğulduğu, boya başa çatdığı vətən, torpaq şirindir. Hər bir insanın doğulduğu yer onun üçün cənnət məkan sayılır. Vedi Vasar bu sarıdan xüsusilə fərqlənirdi. Vedinin aranlı, yaylaqlı obaları doğrudan da sözün əsl mənasında bu dünyada cənnəti xatırladan bir yerlərdir. İnşallah bizdən biraz böyük nəsillərin nəvələridir. Çalışırıq hansısa bir formada şəkillərlə, keçmiş xatirələrlə, adət-ənənələrimizlə, belə kimi yaddaşlarını onlara salmaqla bu Vedi Vasar haqqında istəyirik xatirələri onlarda əbədi olaraq formalaşsın ki, inşallah ki biz Ali Baş Komandanın da dediyi kimi bir vaxt gələcək ora qaydacaq və bizim uşaqlar da, nəvələr də o illərin necə cənnət olduğunu görəcəklər. Mən Ağayev Əli Məhəmmədoğlu, Qərbi Azərbaycanın Vedi Vasar mahalının Kiçik Vedi kəndinin sakiniyim. Kiçik Vedi deyəndə o kiçik vadi deməkdir. Ən qədim kəndlərdən biridir. Bizim kəndin tarixi 300 ildən əvvələ gedir. Bizim kəndin kənd qəbirstanlığında 300 ildən artıq qəbir daşlar. Qəbirstanlığın girişində üzü şərqə qoyulmuş, şərq tərəfə qoyulmuş qədim qoç heykəli var. Bu da bizim Azərbaycanlıların qədim türk tayfalarının çox qədimi yaşayış yerlərinin olduğunu təsdiq edir. Qəbirstanlıqda olan bizim qoç heykəli biz oradan deportasiya olunub qaçqın düşəndən sonra onu aparıb Yerevandakı Matenadaran deyən tarixi muzeydə qarşısında orada muzeydə saxlayırlar. Bizim kənd Araz çayının sahilində yerləşir. Bir tərəfdən Türkiyə ilə sərhəd, bir tərəfli Azərbaycan indiki Naxçıvan ərazisi ilə sərhəd. Orada əsasən Azərilər yaşayır. Ona görə ki, orada heç bir erməni xalqının və yaxud başqa xalqların heç bir olmuyor. Bizim kəndin cəmaatının Binəy qədimdən əkinçilik və maldarçılıqla məşğul. Əsasən əkinçilikdə meyvə tərəvəzçiliyi, üzümçülük. Mal heyvandakı Araz qırağına düşdüyü üçün Araz sahillərinə oradan mal heyvan atar. Bizim cəmaat dağ aran olub. Bizim cəmaat yayda yaylaqlara gedib Vedinin dağlarına, Vedi rayonunun dağlarına. Sonra gelir. Həm də oturaq əhali olub, əkinçiliklə məşğul olan bir əhali olub. Bizim kəndin torpaqları ən mümbit torpaqlardır. Özü də çox məhsuldar torpaq. Kənd demək olar ki, kəndimizdə 2 meçid olub. Biri aşağı kənddə olub, sonra insanlar Araz çayı daşıb gəldiyi üçün yuxarı kənd biraz hündürə köç ediblər yuxarıya. Orada 2-ci meçid tikilib.
Birinci meçidin qarşısında qara ağaçlar var idi. Həmin qara ağaçlar da indi biyologlar bilirlər ki, onlar çox uzun müddətli, uzun yaş yaşayırlar. Hardasa 300 ildən artıq yaşayırlar. Deməli 88-ci ildə də həmin ağaçlar durur. İkisi qurumuşda yenə durur. Deməli bu binəyə qədimlər bu meçidlərin 300 ildən əvvəl tikildiyini göstərir. Sonra erməni daşnaqları 1915-ci illərdə hadisələrində kəndə hücum edən zaman həmin meçidlər yandırılır. Ancaq onların divarları yaşayır. O meçidlərin içərisində dirək altı daşları, bəzi daşlar var. Onlar sonra bir-bir yoxa çıxdı. Kənd cəmaatı bilmədi ki, sən onları hamısı Ermənistanda götürüb apardı o tarixçi. Özünü güləşdirmək üçün. Bizim kəndə ermənilər 20-ci illərdə Türk erməniləri gəldi. Türkiyədən qaçqın düşən ermənilər gəldi. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Maxalıdır, İrəvandır. Biz tarixi unuda bilmərik və kiminsə siyasi maraqlarının girovuna çevirə bilmərik. Bizim dədə-baba torpağımızdır, biz ora qayıtmalıyıq və qayıdacağıq və qayıdırıq və heç kim bizi dayandıra bilməz. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik.